Paşinyandan Qarabağ ermənilərinə mesaj: Azərbaycanla özünüz dil tapın. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Ermənistanın başnaziri Nikol Paşinyan axırıncı Brüssel görüşündən sonraki çıxışlarında Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmaq barəsində, habelə Ermənistanı illərdir qısılıb qalmış blokadadan çıxarmaq istədiyinə dair fikirlər səsləndirməkdədir. Paşinyan bununla da Qafqaz regionunda baş tutan eləcə də Azərbaycanın iştirak etdiyi böyük milli layihələrdən kənarda qalmaq istəmir, əksinə Türkiyə və Azərbaycan kimi geniş bir bazara çıxmaq istəyir. Lakin burada baş nazirə yeganə əngəl Qarabağ erməniləridir ki, onların mövcudluğu Paşinyanın sərbəst hərəkət etməsinə mani olur. Paşinyan səhər bəlkələ boğazındakı bu zəldən xilas olmağa çalışır. Çünki 30 ili yaxındır o zəli Ermənistanın qanını sovurmaqdan başqa heç nə etməyib. Son vaxtlar İrəvandan Qarabağa gediş-gəlişin azalması, Xankəndi ermənilərinin sosial problemlərini Paşinyan hökumətinin laqeyd qalması bir çox hallarda onları. Mədəni şəkildə sülh məramları və Azərbaycana yönləndirməsi də bunu sübut edir ki, rəsmi İrəvan Qarabağdan çoxdan əlini üzüb. Bununla da Paşinyan açıq şəkildə demək istəyir ki, Azərbaycanla özünüz dil tapın, Bakı ilə İrəvan arasında qara tikan kolu olmağa çalışmayın. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.